Mən sizi qətiyyən bu proqramdan istifadə etməyə çağırmıram. Videoda göstərilənlər məlumat xarakteri daşıyır. Hər kəsə salam dostlar. Pis məqsədlərdə istifadə edilməməsi üçün görüntünü bağlayıram. Artıq bir neçə gündür ki, dostlarım dayanmadan mənə yazırlar ki, bu nə proqramdır belə. Bu günləri səhər mən bu proqramı yüklədim və analiz etməyə başladım. Dostlar, bu proqram nə edir? Siz ora öz parolunuzu yazırsınız. Bu proqram daxil olur, sizin dostların siyahısına, follow-da olanların siyahısını götürür və yadda saxlayır ki, sizin hesab vasitəsi ilə bu insanların profilinə baxmaq olar. Üçüncü bir şəxs sizin dostluğunuzda olan insanın profilinə baxmaq istəyəndə o artıq sizin parolu istifadə eləyir, daha doğrusu sizin sessiyanı götürür və öz bazasındakı sizin sessiyayla girir. Sizin dostluğunuzda olanın profilini kim baxmaq istəyirsə ona göstərir və bu şəkildə artıq 200 minə yaxınlaşır ki, insanlar öz şifrələrini bu proqrama daxil ediblər və siz öz yaxınlarınızın, dostlarınızın profillərini başqalarına göstərmə imkanı yaradırsınız öz şifrələrinizi bura daxil edərək. Hər dəfə bu proqram vasitəsilə istifadəçi axtardıqda proqram API vasitəsilə iki serverlə əlaqə saxlayır və öz bazasındakı istifadəçilərdən bu istifadəçinin kimin follow-unda olduğuna baxır. Əgər belə bir istifadəçi varsa, onun aktiv sessiyasını geri qaytarır və bu sessiyayla bu proqramda həmin userin profilini görmüş oluruq. Və bu sessiyanı götürərək hətta bu proqramdan çıxıb Instagramda birbaşa avtorizasiya etmək mümkündür ki, burada artıq biz istifadəçinin yazışmalarını belə görə bilərik. Qətiyyən sizi bundan çəkindirirəm, ona görə də görüntüləri göstərmirəm. Dostlar, bu proqramı silməyi sizə məsləhət görürəm və sildikdən sonra siz şifrənizi dəyişməlisiniz və şifrənizi də dəyişəndən sonra yenidən bu proqrama sessiya aktiv qalıb deyənə girmək mümkündür. Ona görə Instagramın nizamlarına daxil olaraq açıq sessiyalardan bütün sessiyaları bağlamağınızı məsləhət görürəm. Daha sonra yenidən mobil əlavəyə və yaxud Instagram saytı ilə daxil olursunuzsa, öz hesabınıza daxil olun. Gələcəkdə də bu cür problemlərlə rastlaşmamağınız üçün rəsmi mobil əlavələrdən başqa şifrənizi qətiyyən heç bir yerdə daxil etməyin. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, dostlar.